11 ayın sultanı Ramazanın gəlişinə sayılı günlər qalıb. Belə desək, müqəddəs ayın başlamasına artıq geri sayım başladı. Allah ayının başlaması isə mart ayının 23-ünə təsadüf edəcəyi gözlənilir. Bu il Ramazan ayı mart ayının 23-ünə təsadüf edəcəyi gözlənilir. Gürcüstan üfüqində mart ayının 22-sində görünəcəyi proqnozlaşdırılır. Bununla bağlı bütün Gürcüstan Müsəlmanları İdarəsinin Şeyxi Hacı Ramil İgidov Aktual TV-yə məlumat verib. Bu il Ramazan ayı çox ehtimal olunur ki, mart ayının 23-ündə başlayacaqdır. Ancaq hər il qeyd etdiyimiz kimi Ramazan ay təqviminden olduğundan daha dəqiq yeni ayın görünməyi ilə məyən olacaqdır. Vaxtı da inşallah məlumat verəcək. Allah bütün ibadətlərinizi qəbul eləsin. Allah ailənizə xoşbəxtlik, saadet, ruzinizə bərəkət, canınıza sağlıq ət eləsin. Bu mərhələdə ehtimal olunur ki, Qədr gecələri Ramazanın 18, 20, 22-sində, yəni 9, 11, 13 aprel tarixlərinə təsadüf edəcək.